körpə vusal. Əzizlərin həsrət qaldı. Eldən getdi körpə vusal. Qəlblərdə sən icid vusal. Avan saçını yolu bağlar, bətbənizi solu bağlar. Bulut kimi dolu bağlar, seldən getdin körpə vusal. Bir ananın laylasında, bir gözəlin həyasında, bir ağ bir tək duasında dildən getdin körpə vusal. Sən nə bəxtli igid oldun, bəy olmamış şəhid oldun. Gör nələrə şahid oldun, eldən getdin körpə vusal. Başını uca tut anam, yanağına nəminisi. İstəyirsən rahat yatam, kədərini gəminisi. Mənə ağı deyənin oy, səbirli ol canım vətən. Nalə çəkmə donmasın qoy, burada şəhid qanım vətən. Mələk anam, dərd eyləmə, mən mələklər yanındayam. Sən başına kül ələmə, axır şəhid qanındayam. Can bacılar, ağlamayın, mən geri dönən deyiləm. Nə də qara bağlamayın, göylərdən inən deyiləm. Vətəndən, yurdundan çox uzun illər, didərgin düşübdü yuvasız ellər. Bu dərdə dözməyən cəsur oğullar düşmənin yerini eylədilər dar. Yaz çağı, aprelin ilk günlərində, cüsturcu düşməni dərhal yerində. Bu vətən uğrunda verdilər canı, bu ellər unutmaz altın vusalı. İgid ərənlərin arzusu birdir, hər biri bu yolda qoşa gedirdi. Torpağımda qan qan deyən erməni bildi, necə sevən var bu vətəni. Vüsal kimi igid, cəsur qəhrəman, qoymadı düşməni yaxına bir an. Vətən üçün sinəni sipər eylədi, bu vətən bölünməz heç vaxt söylədi. Ölümün üstünə atılan vüsal, ölümdən yuxarı qalxdı, bildinmi? Göyləri endirdi ayağın altına, mələk gənc dünyaya baxdı, bildinmi? Neçə can qurtardın, nə qədər həyat, qarşında baş əysin bütün kainat. Ey nurdan yoğrulan, nur içində yat, nur təkürəklərə axdı, bildinmi? Ey mənim müqəddəs, ər igid balam, kiçik məzarında ən uzaq qalan, cismi ilə torpağa gömülən oğlan, ruhunla göylərə çıxdın, bildinmi? Qəhrəman oğullar, şəhid balaları, qələbə yolunda ilk addım atdı. Bu dərdə dözməyən cəsur oğullar, İkinci. Nə qədər vətən var, qoyduğun yol var. Köçəcək dünyadan minlər, milyonlar. Aprel bahar fəsli, bahar arzulu, sizlə anılacaq o günlər anlar. Əmrə müntəzirik, cənab komandan. Düşmənin başında qopardaq tufan. Sizin qurduğunuz nizami ordu. Aldı düşmənlərdən torpağı, yurdu. Aprel döyüşləri bir ibrət dərsi, qələbə yolunda ilk addım oldu. Aprel döyüşləri zəfər ümidi, aprel döyüşləri muradım oldu. Aprel döyüşləri doğma ordunun xalq ilə birliyi inadı oldu. Aprel döyüşləri yenilməz xalqın, torpağın müqəddəs bir anda oldu. Aprel döyüşləri ordunun gücü, məkirli düşmənə göz dağı oldu. Aprel döyüşləri düşmən bağrına, əbədi sancılan köz dağı oldu. Aprel döyüşləri qızıl qələmlə, tarixə yazılan qürurumuzdur. Aprel döyüşləri danışıq vaxtı, masaya çırpılan yumruğumuzdur. Döyüş əmrinə müntəzir olduq, tam azad olundu ana yurdumuz. Lələtəpədəki bayrağımızı Şuşa qalasına sansa ordumuz. Lələtəpədəki bayrağımızı azad Qarabağa sarsdırdımız.